Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsində Şok Marketə yaxın 11 mərtəbəli binanın 4-cü mərtəbəsində bir otaqla 2 otağa düzəlmiş, ümumi sahəsi 55 kvadrat metr olan mənzilimiz satışa çıxmışdı. Mənzildə yaşayış olmadığı üçün işığa borc yaranıb və işıq söndürülmüşdü. Ona görə çəkiliş biraz qaranlıqda olur, üzrlə hesab eləyin. Sonda qiymət deyiləcək. Burası sanitar qovşaqdır. Mənzilin yataq otağı. Zala, yataq otağına, mətbəxə pəncərə düşür, yəni birinci gün işığı. Mənzilin mətbəxi. Mətbəxin qarşısında açıq eyvan var. Mənzilimizin qiyməti 62 min manat təşkil eləyir. Telefonda qiymət danışılmır. Mənzilə baxandan sonra yerində qiymət danışılacaq. Səhifədə əlaqə nömrələrimiz var. Bu mənzillə bağlı və yaxud satışda olan başqa mənzillərlə bağlı buyurub əlaqə saxlaya bilərsiniz. Əgər mənzil satırsınızsa, yenə də bizə müraciət eləyə bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.